yarim, ay sinesi ulduzlu, hoş müjdeli Hacerim. Kanatlı mektuplarda sevinç var, heyecan var, seven yürekler için neçe sirli cahan var. Mektuplarda sevinç var, heyecan var, seven yürekler için neçə sirli cahan var. Aç dalını Hacer bacı, geldi gelip calasın. Gönülden yürekleri. 14 yaşında ben posta gelmişim. Dedim, elbette ben işledim, gel. Bir hafta gidersen bu kızla öğrense zayişe kabul edeceğim. Neyse öğrendim hele. İndi hayat, kız bana deyir ki hayatta girerim. Deyirəm ki bu əmi, bacı kim harada yaşır da öğrendirəm de belə adım familiyası. Hələ gəlib çatdım. İşlədim, bir il işlədim 31 manata. İkinci il 46 manat elədilər, qat bir qaydır. Apardım atama belə verdim. Deyirəm, papa bax, mən zarfla olumdur da bu, almışam əməyim. Tələbələrim vardı, institutda oxuyurlar. Bir günləri 2-3 dənə idi tələbə, Həcər xala. Kömək elə bizə. Onlar səhər gəlirdilər, saat 2-də o şey institutda girirlər, bir şey oxuyurlar. Deyirəm, mən gedib oxuyum. Mən hamısını həll edəcəyim. Qəzət gələndə, mektub gələndə, apar bulan yerini saat 9-da paylayırdı. Səhər gəlir, Həcər xala mektublar, qəzətlər. Dedim, payladım, arxayın olun. Bizim uçaskada bir dənə naib adında oğlan vardı. İçirdim, özü də sapsarıydı bəndi. Mən saat 1-də uşaq evə gəlirdim, uşağa baxmağa. Dedim, cəmat yığılır. Nə olur, bəs bu oğlan ölür. Baxıram o naibə. Deyirəm ki, naib, ayağımı bəl elədim, durdum ayağı. Molla da əlində oxuyub, ocu yasını oxuyub. Deyirəm, ayəmi, bu ölü belə sən ocu yasını oxuyursan. Molla da ləzgidir. Tutdum qolumdan, qaldırdım bunu. Dedim, dram teatrının üzvü zərgər falan 66-da yaşı. Girdim bunu qoluna, indi belə-belə gedir. Cəmaat da baxır mənə gülürlər. Deyirəm, nəyə gülürsün? Götürdüm, apardım anasına, qapasına təhvil verdim. Feriqi, Qeydir. Çox ölkələrdə olmuşam. İtaliya, İspanya, Fransa, Qreysiya, Türkiyə. Sonra hansı ölkəydi? Rabitə nazirim mənə dedi ki, gəl burada sənə kabinet verir. Sənə yuxarıdan da təklif edirlər, gəl işlə burada. Dedim ki, mən öyrəşmişəm cəmaat arasında. Mən gəlib işləyə bilmərəm sizinə. Qadınlar da verir, kabinet də verir. Dedim, yox, mən lazım deyir, Rabitə nazirim. Qəhrəman adı alanda gətirirlər bura məni domsovetə. Damın üstündə bu şəkilini çəkdilər. Damın üstündə bunu çəkdilər. Qurultay gedir, Heydər Əliyev, onu da orada idi. Deyim, bu da mənim şəkilim burada. Qurultaydı. 94-95-ci ildə. Füzuli rayonu Seyid Əhmədli kəndində. Güllə deymişdi ayağına, kürəyinə, qoluna. Qalıb vertolyotla gətiriblər Sabunçu balinsasına. İnanısı o dediyisə, heç yadımdan çıxmır. Mənim başı bəlalı, hər şeydən dözmüşəm, hamısı. Bizim uçaskada meçid vardı, oranın Nadir Zeynalov rəssam şeyi götürmüşdü da, belə o heykəltaraşlığa deyib, gəldi, dedi ki, Həcər xanım, xoşda. Heydər Əliyev mənə deyib ki, Həcər xanım, büstün düzəltin. Prezident aparatına bizi çağırdılar.
telegramlar vurdular orada. Bir aydan sonra emir çıktı ki bəs bizə prezident pensiyası versinlər. Eldar Mansurov. Mahnı yazırlar mənim üçün. Xalqımıza can sağlığı, rabitə işçilərinə Allah can sağlığı. Onlar hamısı bu qışın günündə, yayın günündə başlarına yağış, qar tökə-tökə işləyiblər. Allah rabitə nazirlərimizə, ölənlərə Allah rəhmət eləsə, 14 dənə rabitə nazir yola salmışam. Hamısı da şəkir. Should be.